Aşpada keçirilən Erməni hərb əsirləri və digər əsirlər və köçkünlər adlı sərbəst debatlar zamanı Azərbaycan nümayəndə heyətinin üzvü Kamal Cəfərov Erməni və Erməni pərəst deputatlara müraciət edib. Bu asambleya üzvlərinin şəklini göstərmək istəyirəm. Deputat Zohrabyan, bu sizsiz, minqəçəvir suanbarını vurduğunuzu yazırdınız. Əgər belədirsə, bu terrorizmdir. Stefan Şernaqdan soruşuram ki, buna aydınlıq gətirmək lazımdır. Əgər bu doğrudursa, onda biz Aşpada da terrorizmi dəstəkləyirik, deyə Kamal Cəfərov When you look at the name of the discussion, Hər zaman istənilən formatda mövqeyimizi qorumağa hazırıq. Bu assambleya 1-ci Qarabağ müharibəsindən sonra 1 milyondan çox qaçqın və məcburi köçkünümüz olanda Xocalı soyqırımı törədiləndə Azərbaycanlılara qarşı törədilmiş faciələrə göz yumdu, susdu. İndi daha aktual bir mövzu, azad olunmuş ərazilərin minalardan təmizlənməsi barədə danışılmalı olmasına baxmayaraq, saxlanılan cinayətçilərdən bəhs edir. Assambleyanın belə bir məsələ ilə bağlı sərbəst debat aparmaq qərarı məyusluq doğurur. Ancaq assambleya bu müzakirə yəni bir tərəfli aparanda daha çox məyusluq yaranır. Müzakirənin adına baxanda nə demək istədiyi aydın görünür. Azərbaycan nümayəndə heyətinin üzvü bildirib ki, üçtərəfli bəyanat imzalanandan sonra Ermənistan tərəfindən yerləşdirilən minalara görə 20 mülki azərbaycanlı ölüb. Bu müharibə cinayətidir. Ermənistan mina xəritələrini təhfil verməkdən imtina edir. Ermənistan nümayəndə heyətinin bu mövzunu sərbəst debata salmaq səyləri siyasi motiv daşıyır. Tezliklə Ermənistanda seçkilər olacaq. Erməni deputatlar əhaliyə hələ də faydalı olduqlarını göstərmək və ailələrin ağrılarından istifadə edərək kredit qazanmağa çalışırlar. Onlar şəxsi maraqları üçün bu platformadan sui-istifadə etməkdən çəkinməlidirlər. Killed 20 Azerbaijanis civilians Kəmal Cəfərov onu da qeyd edib ki, Erməni nümayəndə heyətinin çıxışlarını dinlədikdən sonra onların sülhə deyil, revanşizmə hazırlaşdıqları açıq-aşkar görünür. Onları ölkələrinə qaydaraq insanları sülhə hazırlamağı tövsiyə edirəm. Statın sonu.